Pasientlərimizin marağına səbəb olan digər bir sual da ANIA testi nədir və niyə bu qədər çox istəyirik biz onu? ANIA testi revmatoloqların gündəlik praktikada istifadə etdiyi skrininq bir testdir. Bəzi hallarda immun sistem insan orqanizmasının hüceyrələrinə saldıraraq onları məhv etməyə çalışır. Buna autoimmun cavab və yaxud da autoimmun reaksiya deyilir. ANIA antinuklear antikor hüceyrə növəsində sintez olunan bir antisellərdir və bu testi biz məhz bu antisellər sintez olub-olmadığı üçün aparırıq. ANIA testi bir sıra revmatik xəstəliklərdə sistemik lupus eritematozu, sistemik sklerodermiya, dermatomiyozit və ya digər revmatik xəstəliklərdə pozitiv ola bilər. Həmçinin bu testin pozitivliyini başqa autoimmun xəstəliklərdə də, autoimmun gastroenteroloji, endokrinoloji xəstəliklərdə də biz görə bilərik. Lakin bəzi 15-20% hallarda sağlam qadınlarda müxtəlif allergenlərə məruz qaldıqda saç boyaları, ağac tozu və yaxud da kosmetoloji fillerlardan sonra da bu test pozitivləşə bilər. ANIA testinin dəyərləndirilməsi spesifik alt testlər və klinik simptomlarla birlikdə qiymətləndirilir. Məhz bunun üçün də bu kimi suallar yarandıqda ChatGPT-yə deyil, mütəxəssisə müraciət etmək lazımdır.